Slavyanların Azərbaycana yürüşləri. Ərəb mənbələrində Kiyev knyazının hərbi dəstəsinin, Drujinasının üzvləri Ruslar adlanırdı. Əvvəlki dövrlərdə Slavyanlar Don İdil və Xəzər su yolu ilə Azərbaycana gəlir və buradan keçirək xilafətin mərkəzi ilə ticarət edirdilər. Slavyanların Xəzəryana Azərbaycan torpaqlarına ilk hücumları 9-cu əsrin sonlarında başladı. 10-cu əsrin əvvəllərində aramsa xarakter aldı. Şirvanşahlar, Sacilər və Salarlar Slavyanların hücumuna məruz qalmışdı. Slavyanların 909-cu il yürüşü. Bu yürüş nəticəsində Xəzər dənizinin cənub sahillərini və Abaskun adasını qarət etdilər. Yerli əhali tərəfindən ağır məğlubiyyətə uğradılar. Slavyanların 910-cu il yürüşü. Sarı adası və Xəzərin cənub qərb sahilində qətl və qarətlər törətdilər. Girana hücum etsələr də məğlub olub şimala çəkildilər. Geri çəkilərkən Şirvanşah qoşunları tərəfindən məğlub edildilər. Slavyanların 914-cü il yürüşü. Əvvəlki yürüşlərdən fərqli olaraq daha nizamlı və böyük donanma ilə yürüş etmişdilər. Bu yürüşdə hər birində 100 döyüşçü olan 500 gəmi iştirak edirdi. Xəzər dənizdən keçmək üçün Xəzər xaqanından icazə aldılar və ələ keçirdikləri qənimətin yarısını ona verməyə vəd etdilər. Abşeron yarımadasındakı yaşayış məntəqələri qarət edildi. Qadın və uşaqlar əsir aparıldı. Qənimətin və əsirlərin bir hissəsi Xəzər xaqanına verildi. Lakin Xəzər xaqanlığının yerli əhalisi Bulqar, Burtaz və Xarəzm türklərinin köməyi ilə döyüşdə Slavyanları məğlub edib əsirləri azad etdilər. Slavyanların 944-cü il yürüşü. 944-cü ildə Slavyanlar yenidən Xəzər sahillərinə hücum etdilər. Əvvəlki yürüşlərdən fərqli olaraq bu yürüşdə Slavyanların məqsədi bunlar idi. Bərdə şəhərini ələ keçirmək, Azərbaycanda həmşəlik möhkəmlənmək. Slavyanlar gəmilərlə əvvəlcə Kürün mənsəbinə doğru, oradan isə Bərdəyə hücum etdilər. Bu zaman Bərdə Slavlar dövlətinin tərkibində idi. Slavyanlar böyük qənimət mənbəyi hesab etdiyi Bərdə hakiminin az qüvvəsi olduğu üçün Slavyanların güclü müqavimət göstərə bilmədi, nəticədə Bərdə yaxşı silahlanmış Slavyanların əlinə keçdi. Bərdə əvvəllər isə Ərəb xilafətinin Azərbaycandakı əmirliyinin mərkəzi, Qafqazın baş şəhəri, yaxın və orta şərqdə ən böyük ticarət və sənətkarlıq mərkəzlərindən biri Arranın anası adlanırdı. Slavyanlar Bərdəyə daxil olduqdan sonra əhalidən şəhərdən çıxıb getməyi tələb etdilər. Şəhəri tərk edə bilməyənləri qırıncdan keçirdilər. Şəhər qarət olundu. Slavyanların əmrinə tabi olmayanlar məscidə toplandı. Hər bir şəxsin 20 dirhəm pul tələb edildi. Pulu ödəyə bilməyən 20 min nəfər qətlə yetirildi. Salari hökmdar Mərzban İbn Məhəmməd 30 minlik qoşunla kömək üçün Bərdəyə yaxınlaşsa da, Mosul hakiminin Azərbaycan cənub sərhədlərini pozaraq Xoy və Salması ələ keçirməsi və paytaxt üçün təhlükə yaratması xəbəri onu geriyə, Salmasa doğru geri dönməyə məcbur etdi. Lakin Slavyanlar aşağıdakı səbəblərdən Bərdənin uzun müddət əllərində saxlaya bilməyərək 945-ci ildə Bərdəni tərk etdi. Əhalinin inadlı mübarizəsi, Slavyanlar arasında yoluxucu xəstəliklərin yayılması. Slavyanların Bərdəyə yürüşünün aşağıdakı ağır nəticələr oldu. Bərdə şəhəri dağıldı və uzun müddət dirçələ bilmədi. Sənətkarlıq və ticarət tənəzzülə uğradı. Şəhərdə pul kəsilməsi dayandırıldı. Məşhur Bərdə şəhəri və onun bazarı əvvəlki əhəmiyyətini itirdi. Nizami Gəncəvi İskəndərnaməsində Bərdə faciəsini təsvir etmişdi. Slavyanların 987 və 1030-cu illə yürüşü. 987-ci ildə Dərbənd hakim yerli əyanlara qarşı mübarizə üçün Slavyanları köməyə çağırdı. Sonra öz yanında Slavyanlardan ibarət mühafizə dəstəsi saxladı. Slavyanların 1030-cu il yürüşü. 1030-cu ildə Ruslar dənizdən Şirvanşahlar dövlətinə hücum etdi. Bakıda və Kürlə Arazın qovuşduğu yerdə baş vermiş döyüşdə Şirvanşah ordusu məğlub oldu. Ruslarla vuruşmada çoxlu Şirvanlı həlak oldu.
Şirvanşah 1-ci Mənüçöhr Kürd çayı ilə gəmilərlə üzərək Araza çatan rusların hərəkətini dayandırmaq üçün Arazın qarşısını bəndlə kəsdi. Bununla da onların irəliləməsi dayandırıldı. Bu zaman Şəddadi hökmdar Musa İbni Fəzil Beyləqanda qiyam qaldırmış qardaşına qarşı Slavyanlar köməyə çağırdı. Slavyanlar Beyləqan əhalisinə divan tutdular və çoxlu hədiyyələr aldılar. Sonra da Bizans yolu ilə ölkələrinə döndülər. Slavyanların 1032-1033 və 1175-ci illər yürüşü 1032-ci il yürüşünə aiddir. 1030-cu ildə Ruslar dənizdən Şirvanşahlara döyüş hücum etdirir. Bakıda və Kürlə Arazın qovuşduğu yerdə baş vermiş döyüş nəticəsində Slavyan, Alan və Sərif tayfaları ilə birlikdə yürüş etmişdilər. Əsas hücum hədəfi Şirvandır. Şirvanşahlar dövlətinin paytaxtı Şamaxı, yəni Yezidiyyə, ələ keçirilərək qarət edildi. 10 min adam öldürüldü. Dərbənd hakim yerli əhalinin köməyi ilə Slavyanları ölkədən qovdu. Dərbənd hakimindən qisas almaq üçün 1033-cü ildə Alanlar və Slavyanlar yenidən hücum etsələr də yenə məğlub oldular. Şirvanşah 1-ci Axsıda 1175-ci ildə Slavyan donanmasının Şirvan üzərinə hücumu zamanı Gürcü çarı 3-cü Georgün köməyi ilə onları ölkədən qovdu. Slavyan basqınları ilə Azərbaycan xalqı tarixində ilk dəfə Xəzər dənizindən hücuma məruz qaldı. Bu hücumların qarşısını almağa imkan vermirdi. Azərbaycanın uzun müddətdə vahid dövlətin olmaması, daxili çəkişmələr, Qazərdə hərbi donanmanın olmaması, Slavyanların tamahkarlığı.